Hamıya salam dostlar, mən Mətin və bu gün sizinlə dostlar, bilmirəm nə vaxtdandır video çəkmirdim və video çəkməyə qərar verdim. Amma heç yaxşı video deyil, yəni koronavirusa tutuldum. Tutuldum demək deyil, şübhəlidir, analiz verdim, dəqiq çıxmadı da, pozitiv çıxmadı, şübhəli çıxdı. Ona görə evdə qalmaq məcburiyyətindəyim və evdə müalicə edilirəm. İndi mənə sistem vuracaqlar gəlib. Birinci olaraq qızdırmam oldu, 2 gün sonra qızdırmam düşdü, 1 gün sonra gördüm. İyi hiss eləmirəm. 1-2 gün sonra isə gördüm artıq boğulmam var. Belə nəfəs alanda yox. Gördüm ki, qaçandan sonra özümün nasıl olmadı sinəmdə nəfəs darlığı və başımda fırlanma hiss elədim. Elə hiss idi ki, elə bir insan özü yıxılacaq. Daha sonra analiz verdim, cavab şübhəli çıxdı. Yəni tam korona deyiləm və bugündən sistemləri vurdurmağa başlayacağım. İndi də mənə gəlib sistem vuracaqlar. Nəysə heç. Göstərəcəm də bir gün boyunca nələr edirəm. Dostlar, gördüyünüz kimi qoluma sistem taxıblar artıq. Həyatımda ilk dəfəndir ki, sistem elətdirirəm. Həqiqətən, virusa tutuldum və ilk dəfən sistem elətdirildim. Düz dedim. İndi dimetrol vurublar, indi ona görə yatacam. Yəni, onu vuranda adam yatır. Dostlar, sistem bitdi artıq. 45 dəqiqə idi ki, sistemdə idim. Amma dimetrol dedim vurdular, yatmalıydım, yəni sakitləşdirici də o. Amma mənə tərs təpki verdi, yəni yatmıram, daha da aclıq hissi gəldi. Bir də dostlar deyirlər, çoxlu mürəbbəli isti çay içmək lazımdır. Ona görə heç də inşallah sağalarıq. Dostlar, gördüyünüz kimi saat artıq 11-dir və mən Call of Duty oynayıram. Heç vaxtımı belə keçirəm, amma səhər onlayn dərslərimiz başlayır və ona görə onlayn dərslərə girmək məcburiyyətindəyəm. Və bu dostlar Call of Duty-nin köhnə modelidir. Haradasa 90-ların neçələrin Call of Duty-si, amma çox maraqlıdır, yəni həqiqətən. Diski qoydum və yaddaşı yazdım oyun indi. Yəni hər gün irəliyə oynayıram. Yəni indi bilmirəm marketlərdə satarlar bu diski, amma yəni bizdə bu disk var idi və ona görə mən də tapıb oynadım. Təbii ki, bunu mouse-la oynayıram, amma indi bunu bir əlimlə tutduğuma görə oynaya bilmirəm. Öldüm və. Amma təzdən oyun yaddaşı yazılıb, oradan təzdən başlayıb oynayacağım. Dostlar, saat artıq 2-nin yarısıdır və mən gördüyünüz kimi Jackie Chan-a baxıram. Dostlar, dünən gecə axşam 3-də yatdım və indi bugün səhər saat 9-da durdum. Onlayn dərslərə girdim və artıq saat 1-dir, onlayn dərslərim bitib. Yəqin nə vaxtdan da çimirəm xəstələndən bəri. Yəqin bugün girəcəm çimməyə, rahatlanacağım, saçım başım nə gündədir. Və dostlar, çimdim artıq, saçım başım düzəldi və sağaldığımı düşünürəm, amma hələm də çölə çıxmayacağım 2-3 gün ki, yəni tam sağalım, daşıyıcı ola bilərəm, yəni əgər mənə heç bir şey olmursa və əlamətlərdən bir ikisi varsa daşıyıcı olma ehtimalım var. Amma virus haqqında danışsaq, mən tam virus deyildim, şübhəliydim, yəni bunu da demək lazımdır. Mənim ümumi qan analizim də qarışıq çıxmışdı, təmiz qarışıq idi. Yəni, hər şey yerindən oynamışdı da və virus həddini artıq tez bir şəkildə artır. Bəlkə də bu virusa siz də tutula bilərsiniz. Amma ona görə özünüzü qoruyun, tutulmayın. Heç yaxşı bir şey deyil. Heç bir şey edə bilmirsən, əlindən heç bir şey gəlmir, evdə qalırsan. Yəni, özünüzü qoruyun, rahat olun. Mən tutuldum bu virusa və necə bir şey olduğunu biləm. Qaçdıqdan sonra o nəfəs çatışmamazlığı nə olduğunu mən özüm gördüm. Yəni, elə bir insan bu saat öləcək, gedəcək. Yəni, sizə tövsiyəm, özünüzü qoruyun. Mən özüm də 8-ci sinifəm və hazırlıqlarımdan geri qaldım bu xəstəliyə görə. Öz yaxınlarıma da bu virusu salma ehtimalım oldu, amma salmadım. Bu arada virusun hər hansı bir əlaməti olduqda mütləq gedin, analiz verin. Həkimlə əlaqədə saxlayın, o sizə nə edəcəyinizi yaxşı bir şəkildə deyəcək. Yəni, mən sistem oldum, antibiotik içdim, nə bilim, nə gəldi içdim. Sonunda sağaldım. Nəysə dostlar, bugünkü videomuz bu qədər. Ümid edirəm, bu video sizinlə xoşunuz gəlmişdi. Mən də koronavirusdan sağaldım və sizə video çəkməyə başlayacağım. Heç, gələn videolarda görüşənə dək. Sağ olun, salamat qalın. Bye-bye.